Salam müəllimələr, M hakiminə yaş məsələlərinin ardına baxaq, 42-ci məsələdə qalmışdıq. Ümidin yaşı Orxanın yaşının 3 mislindən 2 vahid kiçikdir. Bu Ümid, bu da Orxan. Orxanın yaşının 3 mislindən 2 vahid kiçikdir. Orxana x yazıram. Deməli, Ümidin yaşı 3 mislindən 2 vahid kiçik. Çıx, 2. Yaşlarının cəmi 60 olduğu məlumdursa, Ümidin neçə yaşı var? İkisinin cəmini 62-yə bərabər edək. 3x çıx 2 plus x bərabər 62. 3x-də 1x-i toplasam 4x bərabər. 62-nin üzərinə 2 gəlsəm 64. x-də bərabərdir 16. Deməli, tapdım ki, Orxanın neçə yaşı var? 16. Ümidi də tapmaq üçün 3-ü vuraram 16-ya çıxaram ikisini. 3-ü 16-ya vursaq 48, ikisini də çıxsaq 40. Aldı. Deməli, cavabımız olur C bəndi. Keçək 43-ə. Cinelin yaşı Suranın yaşının 3 mislində 1 vahid çoxdur. Bu Cinel, bu da Sura. Suraya x yazsaq, Cinel 3x plus 1. Və yaşlarının cəmi 49-dur. Gəlin bərabər eləyək. 3x plus 1 plus x bərabərdir 49. 4x bərabərdir 49-dan 1-in çıxsam 48. X də bərabər edir 12. Deməli, Suranın yaşıdır 12. Cünelin yaşını tapsam, 3-ü vuraram 12-yə, üzərinə 1 əlavə edəyərim. 36 üzərinə də 1 gəlsə, 37 cavab cəbəndir. Vəfanın yaşı Tahirin yaşının 2 mislindən 3 vahid kiçikdir. Onların yaşları cəmi 24 olduğu məlumdursa, onların yaşları fərqini tapın. Bu olsun Vəfa, bu da Tahir. Tahirin yaşını x desəm, Vəfanın yaşı 2 mislindən 2x, 3 vahid kiçik, çıx 3. Cəm də 24-dürsə, cəmini 24-də bərabər edəyərim. 2x çıx 3 plus x bərabər 24-də. 3x çıx 3 bərabər 24. 3x bərabərdir 27-yə, x də bərabərdir 9-a. Deməli, Tahirin 9 yaşı var. Vəfanın da yaşını tapmaq üçün 2-ni 9-a vuraram 18, 3-ün çıxaram 15. Vəfanın da var 15 yaşı. Bizdən də istəyir onların yaşları fərqini tap. 15-dən də çıxsam 9-unu eləyər 6. Düzgün cavab D bəndi. Keçək. 45-ci sualım. Fuadın yaşı Fazilin yaşının 4 mislindən 18 vahid kiçikdir. Bu Fuad, bu da Fazil. Onda Fazilə x desək, Fuad 4x çıx 18 olar. Çünki 4 mislindən 18 vahid kiçikdir. Yaşları cəmi 22-dirsə, 4x çıx 18 plus x bərabərdir 22. 4x ilə 1x-i toplayıram 5x bərabərdir 22-nin. Üzərinə 18 əlavə eləsək, eləyər 40. Onda x də bərabərdir. 40-ı 5-ə bölsəm, eləyər 8. Deməli, Fazilim var 8 yaşı. Fuadın yaşını tapsam, 4-ü 8-ə vururam 32. 32-dən də çıxaram 18-ini, eləyər 14. Deməli, Fuadın neçə yaşı var? 14. Bizdən də onların yaşları fərqini istəyir. Yenə 14-dən 8-ini çıxaram, cavab eləyər 6. Fuadın 14, Fazilində 8 yaş varsa olar 6. Keçək 46-cı suala. Tural'ın yaşı Toğrul'un, Tural ile Toğrul'un yaşları fərq 27'dir. Bu Tural, bu da Toğrul. Yaşları fərq 27'dir. Tural'ın yaşını, Toğrul'un yaşının 5 mislindən 5 vahidi azdır. Toğrul'a x qoysam, Tural 5x çıx 5'dir. Deməli, Tural Toğrul'dan böyükdür. Burada yaşları fərqi birinci cümlədə 27'dirsə, deməli, Tural Toğrul'dan həm də 27 yaş böyükdür.
Düzdür. Həm Tural Toğruldan 27 yaş böyükdür, həm də Turalın yaşını, Toğrulun yaşını 5 mislindən 5 vahid əsciyə Turalın yaşına bərabər eləyir. İndi burada Turalın yaşlarını bir-birinə bərabər eləsəm, 5 çıx 5 bərabərdir, x plus 27. 5x'dan 1x'in çıxsam, 4x bərabərdir, 27'nin üstündə 5 yazsam, 32, x də bərabərdir, 8. Deməli, tapdıq Toğrulun 8 yaşı var. Turalın da yaşını tapmaq üçün 5, 8, 40, 5'in də çıxsaq eləyər 35. Düşün cavab, yebəndir. Baxaq, 47-ci suala. Aylin'in yaşı Sonanın yaşının 3 mislindən 3 vahid azdır. Buraya yazıram Aylin. Bu da Sona. Hal-hazırda indidən söhbət gedir. İndi Aylin'in yaşı Sonanın yaşından 3 mislindən. Sonaya x yazsam, Sona 3, 2, çıx 3 olur. 3 il sonra. Yaşları neçə olar? X plus 3 olar Sona. Aylin de olar 3, 2, çıx 3 plus 3-cü yaşı 3 il artmalıdır. Burada da x-lər ixtisar gedir. Qalar ailində 3x, sonra da olar ilə x plus 3. Bu 3 il sonradır. 3 il sonra yaşlarının cəmi 27 olacaq. Gəlin 3 il sonranı cəmləyib 27-yə bərabər eləyək. 3x plus x plus 3 bərabərdir 27. 4x bərabərdir 27-dən 3-ün çıxsam 24. X də bərabərdir 6. Sonanın deyir hal-hazırda, yəni indi neçə yaşı var? Sonanın indi 6 yaşı var. Bizdən ailənin yaşını istəsəydi, 6-nı 3-ə vurardım, 18 üçün çıxarardım, 15 yaşım. Yaxşı, keçək. Deməli, burada oldu 47-dən 6 abəndi. Keçək 48-ə. Atanın 34 qızının 6 yaşı var. Neçə il sonra atanın yaşı qızının yaşından 3 dəfə çox olar? Bu atam. Bu da kızım. Atanın 34 yaş var, kızın 6 yaş var. Neçə il sonra deyirsə, ilə x deyirəm, buraya yazıram. İl x de. Çünki neçə il çeşdim bilmem. Ata olar 34 plus x yaşında, kızı olar 6 plus x yaşında. Kızın yaşının 3 dəfə çox olar deyə. Kızın yaşını 3'ə vurub, bərabər eləyirik atanın yaşını. 34 plus x bərabərdir. 6'ını 3'ə vursam 18 plus 3x. 3x'dan 1x'in çıxsam 2x bərabərdir. 34'dan da 18'in çıxsam elər 16. x də bərabərdir. 16'ını 2'ye bölsək 8. Deməli 8 il sonra deməli atanın yaşı qızın yaşından 3 dəfə çox olacaq. 48-də cavab abəndir. 49-a baxaq. Ananın yaşı, iki uşağın yaşları cəmi, ananın yaşı 38, iki uşağın yaşlarının cəmi 13'dür. Bu ana, bu da iki uşaq. Ana 38'dir, uşaqlar 13'dür. Neçə ildən sonra deyir, yenə ana 38 plus x olar. Bura 13 plus 2x yazaram. Niyə 2x yazaram? Çünki iki uşaq var, hərəsi x yaş artacaq. Ananın yaşı, uşaqların yaşları cəminin 2 misli olar. Uşaqların yaşını vururam 2-yə, bərabər eləyirəm anaya. Tənliyimiz olacaq. 38 plus x bərabərdir. 13-ü 2-yə vursam 26 plus 4x. 4x-dən 1x-in çıxsam 3x bərabərdir. 38-dən 26-ını çıxsam 12. X də bərabərdir 4. 4 ildən sonra. Demə aradan 4 il keçməlidir. Keçək 50-ci tapşırığı. Aynur'un 18, Aytan'ın 10 yaşı var. Neçə il sonra onların yaşları cəmi 40 olacaq. Hal-hazırda yaşlarının cəmi neçədir bunların? 28'dir. Düzdür. Neçə il deyir, bilmirəm, ilə x qoyuram. 2 adam olduğu üçün üzərinə neçə gələcəm? 2x, bərabər eləyəcəm 40'a. Yəni, 28 plus 2x bərabərdir 40. 2x bərabərdir 40'dan 28'in çıxsam 12. X də bərabərdir 6. Onlar, deməli, 50-də cavab deməndir. Bunu belə də yaza bilərsiz. Əgər bu tipli yazmaqda çətinlik çəkirsinizsə, yenə də yaza bilərik. Aynur, bu da Aytən.
Aynur 18, Ayten 10. Neçə ildən sonra deyir? Bu olar 18 plus x, Ayten olar 10 plus x, bərabər eləyər neçəyə? 40-a. İndi də yenə eyni şey olacaq. 18 ilə 10 toplasam. Bir dəqiqə. 28 plus 2x bərabərdir 40. Yəni bu ardıcıllığı yazmadan mən birbaşa yazdım 28 plus 2x-i. Çətinlik çəkirsinizsə ardıcıllığımızda yaza bilərik. Sonra keçək 51-ə. Əsmərin 10, Fidanın 12 yaşı var. Neçə il sonra onların yaşları cəmi 40 olacaq? Hal-hazırda yaşlarının cəmi neçədir? 22. Neçə il deyir? X yazıram. 2 nəfər olduğu üçün 2-yə vurdum. Bərabərdir 40. 2x bərabərdir. 40-dan 22-sini çıxsam 18. X də bərabərdir 9. Cavab D bəndi. Keçək 52. Firuzin yaşı Aysəfin yaşından 3 dəfə çoxdur. 4 il sonra yaşlarının cəmi 40 olacaq. Bu olsun Firuz. Bu da olsun Aysəf. Firuz Aysəfdən 3 dəfə çoxdur. Aysəfə x, Firuzə 3x koyun. Bu hal-hazırda indidən söhbət gedir. Bizdən 4 il sonranı istəyir. Onda 4 il sonra Firuz olacaq 3x plus 4. Aysəf də olacaq x plus 4. Və bunların cəmi 40-a bərabər olacaq. Gəlin bərabər eləyək. 3x plus 4 plus x plus 4 bərabərdir 40-a. 3x-dən 1x 4x plus 4 ilə 4 8 bərabərdir 40. 4x bərabərdir 40-dan 8-dən çıxaram 32. X də bərabərdir 32-ni 4-ə bölərəm 8. Məndən də kimin yaşını istəyir? Aysəfin. Aysəfin neçə yaşı var? 8. Firuzun yaşını istəsə 3-ü 8-ə vurardım. 24 yaşı olar. 52-də düzgün cavab C bəndi. Keçək 53. Bu olsun, bir dəqiqə 53 biraz seçim yuxarı. Aha. Bu olsun Mənsim, bu da olsun Anar. Mənsimin yaşı Anarın yaşının 3 mislindən 1 vahid çoxdur. Anara x yazsaq, Mənsim 3x plus 1 olar. Mənsim və Anarın yaşları cəmi 49-dur. Bərabər eləyək. 3x plus 1 plus x bərabərdir 49. 4x bərabərdir 49-dan 1-ni çıxsam 48. X də bərabərdir 12. Deməli, mənə deyir ki, Anar doğulanda Mənsim neçə yaşında idi? Gəlin bir-bir ikisinin yaşını tapaq. Anarın var 12 yaşı. Mənsimin də var. X-ə 12 versə, 3-ə 12, 36 üstünə də 1, 37 yaş. Anar 12 yaş olanda Mənsimin 37 yaşı varsa, onda 37-dən 12-sini çıxaram. Görüm, Anar doğulanda Mənsimin neçə yaşı varmış? 25. Abəndi. 54-də keçək. Azad 26, Tural 12 yaşındadır. Bu Azad, bu da Tural. Azadın 26, Turalın 12 yaşı var. Neçə ildən sonra deyir Azad 26 plus x olar, Tural 12 plus x olar. Turalın yaşından, Azadın yaşı Turalın yaşından 2 dəfə çox olacaq. Turalın yaşını vuraram 2-yə, bərabər edərəm Azadın yaşını. 26 plus x bərabərdir 12-ni 2-yə, 24 plus 2x. 2x-dən 1x-ini çıxaram. X, 26-dan da 24-ünü çıxaram. 2. Cavabımız olar A bəldir. Yəni, aradan 2 il vaxt keçməyə. Sonra keçək 55. Ananın 32, qızının 8 yaşı var. Neçə ildən sonra ananın yaşı, qızının yaşının 2 misli olar? Ana, bu da qızı. Ananın var 32 yaşı, qızın var 8 yaşı. Neçə ildən sonra deyir, ana olar 32 plus x, qız olar 8 plus x. Ananın yaşı qızın yaşının 2 misli olar. Qızı vururam 2-yə, bərabər edirəm ananın yaşını. 32 plus x bərabərdir. 8-i 2-yə vuram, 16 plus 2-ni x-ə vuram 2x. 2x-dən 1x-ini çıxıram, x bərabərdir. 32-dən 16-sını çıxaram, eləyər 16. Deməli, 16 ildən sonra ananın yaşı qızının yaşının 2 mislini olacaq. Sonra 56-ya keçək.
Bunların hamısı demək olar ki, eyni tip suallardır. Oğul və ata. Oğlum var 12 yaşı, atanın var 42 yaşı. Neçə il sonra deyir, oğul olur 12 plus x, ata olur 42 plus x. Oğlun yaşını 3 misli atanın yaşına bərabər olur. Oğlun yaşını vururam 3'ə, bərabər eləyirəm atanın yaşını. 3'ü 12'ye vuraram 36 plus 3'ü x'ə vuraram 3x, bərabərdir 42 plus x'ə. 3x'dən 1x'ini çıxaram 2x, bərabərdir 42'dən 36'ını çıxsam eləyər 6, x də bərabərdir 3. 56'da cavab eləyəcək A bəndi. Əliyyətliyə baxaq. Atanın 51, oğlun 13 yaş var. Atanın 51, oğlun 13 yaş var. Neçə ildən sonra deyir, ata olar 51 plus x, oğul olar 13 plus x. Atanın yaşı, oğlun yaşının 3 dəfə çox olar. Oğlu yenə vuraram 3'ə, bərabər eləyərəm atanın yaşını. 51 plus x bərabər 13'ü 3'ə 39 plus x'i 3'ə 3x. 3x'dən 1x'ini çıxsam 2x bərabərdir. 51'dən 99'unu çıxsaq eləyər 12. X də bərabərdir 6. Deməli 57'də də cavabımız olur D bəndi. Keçək 58'ə. Ananın 31 əkiz qızlarının yaşları cəmi 8'dir. Bu ana. Bu da 2 uşaq. Əkiz qızdırsa, deməli 2 uşaqdır. Anaya 31, qızlara yazıram 8. Neçə il sonra 31 plus x, 8 plus 2x yazıram. Çünki 2 qız var. Dizəmindən qızlardan 2 dəfə çox olacaq. Vurdum 2-yə və bərabər elədim. 31 plus x bərabər 8-i 2-yə 16. 2x-i 2-yə 4x. 4x-dən 1x-ini çıxaram 3, x bərabərdir 31-dən 16-ını çıxsam 15, x də bərabərdir 15-i 3-ə bölsək 5. Cavabımız olur A bəndi. 59-a baxaq. Deməli, müəllimələr 59, 60, 58, 57 ilə eynidir. Artıq onları sərbəst özümüz yaza bilərik. Keçək. Baxaq 61-ci suala, bu biraz fərqlidir. Atanın yaşı 3 uşağın yaşları cəmi 8 vaxt çoxdur. Bu atam. Bu da 3 uşaq. Deməli, atanın yaşı uşaqların yaşları cəmi 8 vaxt çoxdur. 3 uşağa x yazsam, atıya yazaram. X plus 28. Neçə ildən sonra deyir, mən bura 1-də x yazsam, bu x-lərdən qarşı. O ili, gəlin A ilə işarə eləyə, yəni A ildən sonra. Onda olar, ata x plus 28 plus A. Uşaqlar olar x plus 3A. Çünki 3 uşaq var. Bərabərləşdirsək, x plus 28 plus A bərabər x plus 3A. Alar ixtisar gedir. 3 adan 1 ay çıxsam 2A bərabər 28, A da bərabər eləyər 14. Deməli 61-də olar E bəndi. 62-yə keçək. Atanın yaşı 3 uşağının yaşları cəmindən 48 vahid çoxdur. Ata, burada da var 3 uşaq. Yenə 3 uşağa x yazsaq, ata olar x plus 48. Neçə ildən sonra deyirsə, yenə ili A hərfi ilə işarə eləyək. Bir daha deyirəm, x yazsaq, digər x ilə qarışdırmaq olar. Neçə ili götürək A. Onda ata 48, x plus 48 plus A. Uşaqlar olacaq x plus 3A, çünki 3 uşaq var. Bərabər olar deyə bərabərləşdirək. X plus 48 plus A bərabərdir x plus 3A. Buradan da x-lər ixtisar gedər. 48 belə eləyib, birbaşa yazıq, təbii də uzatmaya. 3 adan 1 ay çıxsam, 2A bərabərdir 48-ə, A da bərabərdir 24-ə. 62-də olacaq, A bəndi. 63-ə keçək. Keçək.
Ananın yaşı 36. Ana. Bir de iki kızı. Aha. Ananın yaşı 36'dır. İçi kızın yaşı 24'dür. Neçə il sonra ananın yaşı kızların yaşının cəminə bərabər olacaq? Ana olar 36 plus x. Kızlar olar 24 plus 2x. Çünki iki kız var. Bərabərləşdirsəm. 2x'dən 1x'in çıxaram. X bərabərdir. 36'dan da 24'ün çıxaram. 10. 2 eləyər. 63-də cavabımız yebəndir. 64'e baxaq. Ananın 34 yaşı var. Uşaqların yaşları fərqi 7'dir. Uşaqların yaşları cəmin də vermir, yaşlarını da bilmirik. Sadəcə yaş fərqi 7'dir. Neçə il sonra onlar 34 plus x qızları cəmi mənə lazım deyil. Çünki axırıncı sual oxusam, mənə deyir neçə il sonra ananın yaşı, neçə il sonra ana 34 plus x yaşında oldu. Uşaqların yaşları fərqinin 6 mislinə bərabərdir. Biz demişik ki, yaş fərqi heç bir zaman dəyişilməz. Neçə il çeşməsinə baxmayaraq. Ona görə 34 plus x-i bərabər eləyərəm. Yaş fərqi 7-dir, bunun 6 mislinə. Yəni 42. 34 plus x bərabərdir 42-yə. X də bərabərdir. 42-dən çıxaram 34-ünü. Bu da eləyər 8. 64-də cavabımız deməli. Deməli, Arif ilə Ramin'in yaşları fərqi 40'dır. Bu Arif, bu da Ramin. Arif'in yaşı Ramin'in yaşından 5 dəfə çoxdur. Ramin'i x yazsam, Arif'ə 5x yazacağım. Yaş fərqindən də görürəm ki, Arif Ramin'dən 40 yaş böyükdür. Yenə Ramin'i x yazsam, Arif'ə x plus 40 yazaram. Niyə Arif'ə yazdım? Çünki ikinci şərtdə mənə deyir Arif Ramin'dən böyükdür. Ona görə. İndi Arif'in yaşlarını bərabər eləsəm, 5x bərabərdir x plus 40, 4x bərabərdir 40, x də bərabərdir 40-ı 4-ə bölsəm eləyər. Deməli, Raminin var 10 yaşı, Arifin var 5-i 10-a vursaq 50 yaş. Bizdən də Arifin yaşını istəyir, olur A bəndi. 66-ya baxaq. Atanın yaşı oğlunun yaşından 5 dəfə böyükdür. Bu ata, bu da oğlu. Deməli, oğula x yazsam, atıya 5x yazaram. 6 il sonra onların yaşları fərqi 24 olacaq. Yəni, hal-hazırda da yaş fərqi 24-dür. Oğul x isə ata x plus 24-dür. Yəni, ilin keçməyinin orada 6 ilin heç bir önəmi yoxdur. Çünki yaş fərqi dəyişmir. Yenə atanın yaşlarını bərabər eləyək. 5x bərabərdir x plus 24, 4x bərabərdir 24, x də bərabərdir 24-ü 4-ə bölsək 6. Oğlun indi 2 yaşını istəyir. Bəli, oğul indi 6 yaşındadır. Ata da 30 yaşındadır. Oğul istəyirsə 66-da olur. A bəndi. 67-yə baxaq. Deməli, Vüqar. Bir de Səid yazaq. Bu Vüqar. Bu Səid. Vüqar ilə Səidin yaşları cəmi 35-dir. 2 il sonra Vüqarın yaşı Səidin yaşından 2 dəfə çox olar. Onda biz Səidə x yazsaq, Vüqara yazarıq. 35 çıx x. Çünki biri ikisinin yaşı 35-dirsə, birini x qoysam, o biri 35 çıx x olar. Bu hal-hazırda indidən söhbətçidir. 2 il sonra Səid olar x plus 2 yaşında, Vüqar olar 35 çıx x plus 2 yaşında. Yəni 37 çıx x yaşında. Vüqarın yaşı Səidin yaşından 2 dəfə çox olar. Onda Vüqarın yaşını bərabər eləyərəm. Səidin yaşını vuraram 2-yə. Bu da eləyər. 37 çıx x bərabərdir 2x plus 4. 3x bərabərdir. 37-dən 4-ünü çıxsam 33. X də bərabərdir. 11. Deməli, Səidin yaşıdır 11. Bizdən kimin yaşını istəyir? Vüqarın yaşını. 35-dən də 11-ünü çıxsam edəyər 24. Vüqarın da var. 24 yaş. Keçək 68-ə. Ana ilə oğlunun yaşları cəmi 33-dür. Bu ana... Bu da oğul. Oğula x desək, ana 33 çıx x olar.
6 il sonra oğul olar x plus 6 yaşında, ana olar 33 x plus 6 yaşında. Bura yazıq indi. Bura 6 il sonra. Deməli, ata oğlundan 4 dəfə böyük olacaq. Onu da oğlun yaşını vurub 4-ə bərabər eləyərəm atanın yaşını. 33 üstünə 6 gəlsəm 39 çıx x bərabərdir. 4x-ə vursam 4x plus 4-ü 6-ya 24. 4x-dən 1x-i toplasam 5x bərabərdir 15. 39-dan 24-ünü çıxsam x də bərabərdir 3. Bizdən atanın yaşını istəyir. Oğlun yaşı 3-dür. Atanın yaşı 33-dən üstünü çıxaram, eləyər 30. Bəbəndir. Keçək 69. Aysel Həsəndən 28 yaş böyükdür. Bu Aysel, bu da Həsən. Həsən onda x yazsam, Aysel yazaram x plus 28. Bu indidən söhbət gedir hal-hazırda. 12 il sonra, 12 il sonraya baxaq. Həsən olar x plus 12 yaşında, Aysel olar x plus 28 plus 12 yaşında. Yəni olar x plus 40. Deməli, 12 il sonra Aysel Həsəndən 3 dəfə böyük olacaq. Onda Aysel'in yaşını bərabər eləyərəm. Həsənin yaşını vuraram 3-ə. X plus 40 bərabər olar 3, x plus 36-ya. 3x-dən 1x-ini çıxaram 2x bərabərdir. 40-dan da 36-ını çıxsam 4, x də bərabərdir 2. Deməli, indi hal-hazırda Həsənin neçə yaşı var? 2 yaşı var. Aysel'in neçə yaşı var? 30. 2 üstünə 28 çıxsam 30. Bizdən də Həsənin yaşını istədiyinə görə cavab. Abəndi. Keçək müəllimələr 70-ci məsələyə. Babanın 63, nəvələrinin 12, 15, 18 yaşları var. Neçə il sonra nəvələrin yaşı babanın yaşının cəminə bərabər olar? Bu baba, birinci nəvə, ikinci nəvə, üçüncü nəvə. Babanın 63 yaşı var. Nəvələrin 12, 15 və 18 yaşı var. Neçə il sonra deyir, baba olar 63 plus x. Yenə də neçə ili nə ilə götürürəm? X ilə. Birinci nəvə olur 12 plus x. İkinci nəvə olur 15 plus x. Üçüncü nəvə də olur 18 plus x. Və cəmləri babanın yaşına bərabərdir. 12, 15, 18-i toplasaq. 12 ilə 15, 27, 45 eləyər. 45 plus 3x. Bu, nəvələrin yaşı. Bərabər də 63 plus x-ə babanın yaşı. 3x-dən 1x-ini çıxaram. 2x bərabərdir. 63-dən 45-ini çıxsam eləyər 8, 18. X də bərabərdir. 9. Bunu belə tənliksiz də yazmaq olar. Necə yaza bilərik tənliksiz? Mən bir dəqiqə buranı təmizləyim, sizə tənliksiz yolunu deyim. Mən baxaram ki, nəvələrin yaşları cəmi neçədir? Toplayıram. Tapıram ki, 45-dir. Baba ilə nəvələr arasında neçə il yaş fərqi var? 18. Baba bir nəfərdir, nəvələr 3 nəfərdir. Bəs say fərqi nə qədərdir? 2. Onda yaşı da say fərqinə bölərəm. Taparam ki, neçə il sonra bərabər olacaq yaşları? 9 il sonra. Bu daha səmərəli oldu, belə deyim. İkinci izah elədiyim. Yəni, ikincini də çətini çəkirsə, birinci tənliyi ilə də yaza bilərsin. Məsələn, gəlin 71-i də səmrəli üsulla eləyək. Birinci uşaqların yaşları cəminə baxaq. 14, 16, 30 üstünə 12 gəlsəm, 42. Babanın da var 70. Aradakı yaş fərqinə baxaq. 8, 28. Baba bir nəfərdir, nəvələr 3 nəfərdir. Aradakı say fərqi 2. 28-i də bölərəm 2-yə, taparam ki, 14 il sonra yaşları bir-birinə bərabər olacaq. Sağ olun.